Dostlar, bəs sizə elmi mətndən publisistik mətn verərlərsə, bunların deyək ki, üslublarına uyğun nə yaza bilərsiniz? Üslublarının müqayisəsində nə yaza bilərsiniz? Siz publisistik üslubun xüsusiyyətlərini yaza bilərsiniz ki, aydın və anlaşılıqlı olmaq, kütləvilik, müxtəlif emosiyalar ifadə etmək, qəzet və jurnal dilində təzahür edə bilmək. Çərçivədəki mətn isə əgər elmi mətndirsə, o zaman ona yaza bilərsiniz termin sıxlığı, konkretlik, dəqiqlik, modallıq bildirən söz və ifadələrin işlənməsi, mürəkkəb cümlə quruluşundan istifadə edilməsi, fikrin yalcan və konkret ifadə edilməsi, düsturlardan istifadə olunması, qrafik vasitələrə yer verilməsi, diaqram və cədvəllərdən istifadə olunması, dilinin çətin olması, bunu isə elmi üsluba yaza bilərsiniz. Hər ikisinin ortaq xüsusiyyətini isə yaza bilərsiniz ki, funksional üsluba aidlik, ədəbi dil təşkil etmə, ədəbi dilin normalarına tabe olma. Dostlar, qeyd edim ki, mənim bura yazdığım fikirlər DİM ilmi variant sınaq kitabının cavab kartına uyğun olaraq yazılmışdı. Yəni cavab kartındakı fikirlərə uyğun olaraq yazılıbdı.